Bugün daha 40 şəhid ailəsi və müharibə əlilinə Suraxanı rayonu Ramana qəsəbəsində mənzillər təqdim olundu. Bura 30 bina və 1512 yaşayış mənzili olan, ümumilikdə 11 hektar ərazini əhatə edən böyük bir yaşayış kompleksidir. Burada uşaq bağçası, məktəb, market, bazar, bir sözlə burada yaşayacaq olan vətəndaşların həyat şəraitinin yaxşılaşdırılması üçün hər cür şərait yaradılıb. 4 saylı binanın birinci mənzilinin sahibi Şəhid Murad Əliyevin atası Hüseyn Əliyevdir. Hüseyn müəllim bu ev oğlumun evidir deyərək tez zamanda bura köçməyə planlaşdırır. Muradın evində deyilmiş. Özü olmasa da evində verib bizə. Özü də yanımızdadır. Bizdən ayrılmayıb. Növbəti mənzilin sahibi isə Qarabağ qazisi ehtiyatda olan kapitan Anar Məmmədovdur. Biraz zəng gəldi ki, yəni siz mənzilə təmin olacaqsınız. Həqiqətən sevindim. Bu sevincimi ilk öncə öz ailəmlə bölüşdüm. Həyat yoldaşımla, anamla. Yəni onlar da mənim qədər sevindilər. Bundan qabaq qalırdım mən baba evində. Babamın evində qalırdıq. Yəni indi nə zaman köçməyi planlayırsınız? İnşallah yaxın zamanlarda köçərik yeni mənzilimizə. Bu il ərzində 3000-ə dək mənzil və fərdi ev bu kateqoriyadan olan vətəndaşlarımıza təqdim ediləcək. Bugün verilən mənzillər də daxil olmaqla 2021-ci ilin planı üzrə artıq 300 mənzil şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə verilib. Cənab Prezidentin cari ilin yanvar ayının 25-də müvafiq sərəncamına uyğun olaraq Qarabağ müharibəsi əlli və şəhid ailələrinin, həmçinin vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvlərinin mənzil təminatı həyata keçirilir. Cənab Prezidentin tapşırığına uyğun olaraq həmin sərəncam çərçivəsində 11 min nəfərin mənzillərlə və fərdi evlərlə təminatı nəzərdə tutulub və bu proses sürətlə davam etdiriləcək. Növbəti vaxtlarda digər yaşayış komplekslərdə istifadəyə verildikcə vətəndaşların istifadəsinə veriləcək və bölgələrdə fərdi evlərin tikintisinə yaxın vaxtlarda başlanılacaq. Cari ildə həmçinin 450 fərdi ev olacaq. Ümumilikdə 3000 nəfər mənzillərlə və fərdi evlərlə təmin olunacaqdır. Qeyd edək ki, bugünə dək isə ümumilikdə 9000-dən çox şəhid ailəsi və müharibə əlili ev və fərdi mənzillərlə təmin olunub.